Musanın əsası. Əsanın təyinatı sürüyə yarpaq tökmək, sirkələmək və istiqamət təyin etməkdir. Fironun əsası qorxu təyinatlı güc simvolu. Musanın gücü sürünün qoyunlarının sevgisini qazanır. Musa əsa ilə qayğı göstərir və sevgi paylayır. Musadan diqqət, qayğı, sevgi duyan sürüdə ona sevgi və hörmət formalaşırdı. Çoban olmaq qorxu altında rəhbərlik etmək deyil, çoban olmaq qayğı çəkməkdir, ədalətlə sürünü sürməkdir. Çobanın əsası olmazsa, sürü yerdəki xırda otlarla yemlənəcək. Əsa ilə ağacların başındakı iri, sulu, sevgi ilə yellənən küləkdən öz möhtəşəm payını alan yarpaqlarla qidalanacaq. Ey çoban, əsanı əlinə al. Qorxu üçün deyil, sürünü doğru istiqamətdə apar. Yarpaqları sirkələ. Sürünü tərk edib, məcburi Rəbbinə gedəcəyin zaman əsanı at və ayaqqablarını çıxart. Əsanı yalnız Rəbbinin önündə at. Rəbbinin önündə ayaqqablarını da çıxart. Musanın əsası əminliklə dənizi yaracaq. Musanın əsası ilanları məhv edəcək. Fironun əsası qorxu ilə insanları əzəcək. Sən əsanı at. Sən əsanı at və Rəbbim mənə yetər. Rəbbim mənimlədir. Mütləq o mənə doğru yol göstərəcəkdir. Sənin əsanın təyinatı nədir?